Azərbaycan şəxsiyyətinə salam. Yüksək intellekt sahibi olmağımız sübuta yetirildi. İstər ötən il, istər bu ilin əvvəli, istər ümumiyyətlə fərqlənməz. Misalları çox çəkə bilərəm, amma ən sadəsini hər halda deyəcəm, söhbət Qarabağ müharibəsində bizim yüksək texnologiyalardan istifadə etməyimiz və bunun müqabilində də, həm də bunun müqabilində qalib gəlməyimiz və digər tərəfdən Teymurun bizim şahmatçının son Dünya kubokunda qalib gəlməsi. Bu həqiqətən də sübut edir ki, biz yüksək intellektə sahibik. Bunu istifadə edirik və potensialımız kifayət qədərdir. Hərbu ystiqamətdə danışmaq istəyirəm. Təbii ki, həmsəhrim Mehman Rəsulova. Mehman hər vaxtın xeyir. Hər vaxtın xeyir. Yenidən xoş gördük. Bir daha çox sağ ol. İstəyirdim deyim sənə cəbiş xoş gəlmisən amma hər halda həmişə bəyəndim. Mehman da xoş gələ bilərəm. Ay sağ ol. Yox, o oyna da alsın. Şair nöqteyi nəzərindən mən sənin qətiyan mübahisə eləyə bilmərəm. Bu bu mənim istiqamətim deyil amma intellektual baxımından həqiqətən də Teymurun qalib gəlməsi bir daha sübut elədi ki, biz yüksək intellekt sahibi Düz hansı bir atalar məsəlinə gətirmək olar, onları da bir kənara qoyuram. Amma Azərbaycanın məs yüksək intellekt sahibinin ol, yüksək intellektə sahib olması özü çox sahələrdə bir uza verir. Bunu başqa bir raqursunda götürək. Səncə o raqursansız? O raqursu mən istirəm əslində bir vaxtlar milli komanda baş məşqçisi ilə işləmiş Bert Foxun gəldiyi nəticəylə başlayım. Bert Fox uzun müddət bizdə işlədikdən sonra belə bir ifadə işlətmişdi ki, Azərbaycanda güclüdür güləş, güclüdür, güclüdür şahmat. Məsələn, şahmatdırsınız, Almaniya Azərbaycanı tərəzinin iki müxtəlif gözünə qoya bilməzsiniz, çünki avtomatik Almaniya havaya qalxacaq. Hı -hı. Çünki Azərbaycan daha ağır gələcək. Bizim e, intellekt sahiblərimiz, təbii ki, bunun əsası qoyulmuşdur. Heydər Əliyev yadınızdadsa, qəbul etmiş çaxmacçılar, hələ onda Teymur uşaq idi, rəhmətlik Vüqar uşaq idi, Şəhriyar uşaq idi və o nəsil Çox güclü bir məktəbi gətirdi, çıxartdı bizim milli komanda səviyəsində böyük uğurlar qazandıq. Amma eyni zamanda gəl bax dediyin kimi intellektual məsələ, asan xidmət mərkəzləri, könüllülər məsələsi. Bizdə könüllülər yeni azərbaycanlı formulu, o bəzən illərə yeni rus. Hə. Və yeni hə. azərbaycanlılar. Hə, yeni rus deyirdilər. Biz yeni azərbaycanlı. Bu keçid mərhələsindən təbii ki yan keçmədi. Yəni biz keçid oldu. Bir köhnə azərbaycanlıdan Orxan <laughs> or or yatmışdı. Hə. Işte. Yeni Azərbaycanlıya bir keçid oldu və bu keçidin yekununda nə oldu? Həmin könüllülər e, asan günlərdə, asan xidmətdə, çətin günlərdə müharibədə Hı -hı. böyük şücaət göstərdilər və həmin asan e, belə deyək, çün yetişən könüllülər gördük ki, çətin gündə də və o silahlar ki, artıq o silahlardan istifadə etmək üçün orta statistik Ya, e, biliklərə sahib olmaq artıq kifayət eləmir. Hə. Sən onunla da yaxşı bilirsən. Yəni dron məsələsi var orada, müxtəlif hərbi texnologiyalar var ki, onu artıq biz, sən demirəm, sən daha əvvəl qulluq eləmisən hərbi xidmətdə. Məni 2005-2006-da məsəl indiki texnologiyalara baxıram, e, yad gəlir mənə. Hı -hı. Çünki bu dövrdə e, bu texnologiyalar çox inkişaf elədi və bu texnologiyalarla davranıla bilən nəsil yetişməli idi mütləq şəkildə. O yetişdi və bu müharibə davamınca Teymur Rəcəbovun Ermənlərin qəlnəmi olan Teymurun vaxtilə Kasparovu indisə Aronyanı məğlub etməsi biz zirvədəyik. Biz bir kurajı tutmuşuq bu müharibə ilə və o kurajı heç sür buraxmaq olmaz istər idman sahəsində, istər mədəniyyətdə, istər incəsənətdə biz buna qədər də ermənlərlə, daha doğrusu buna qədər ancaq digər meydanlarda mübarizə aparmışıq. Güləş döşəyində, e, muzey muzeylərin e, belə deyək təqdimatında, yəni ki, xaricidə hansısa bir tədbirlərdə, Hı -hı. Qarabağın oyunlarında, o timsalda. Amma intellektual qələbənin e, həzzı və ləzzəti başqadır. Və biz buna qədər e, idmançılarımızın qələbəsini ermənlər üzərində qələbəsini təsəlli kimi qəbul etdinizsə, artıq başqacür yanaşırıq. Artıq bu böyük qələbənin üzərindəki bir naxış kimi baxırıq. Qalib psixologiyasını nəzərdə tutursunuz. Əlbəttə, qalib psixologiyası önəmlidir, çünki Teymur məsəl Aronyanla oyunu artıq 1-0 öndə başlamışdı. 1-0 öndə. Yəni biz torpaqlarımız işğal olunub, qisasımız bu cür alınmıx yox. Hə. Əvvəl belə idi. Yəni torpaqlarımız işğal olunub, heç olmasa bunun qisasını mən üzərinə düşən formada bu cür alım. Hərçənd ki orada da top var, burada da top var. Hə. Və heç də çaşmadığın topu daha az texnika istəmir. Baxmır ki gediş-atları bəllidir. Hə. Amma hələ bir e, zarafat da eləmişdilər ki, e, Teymur topu falan yerdən almışdı, piyadanı falan yerdən almışdı deyə. Amma biz o taxtanın üzərində göstərdik ki, bəli, biz ən qədim xalqların da yaratdığı idman növlərini bəzən onlarla bir və, səviyyədə və hətta onlardan yaxşı oynayırıq. Hı. Və Ermənilər də bundan dərsl keçər. Yadındadırsa bundan əvvəl Qadın yığmamız reytinqə misalında geri olmasına baxmayaraq hə. Ermənləri məğlub etmişdi. Lit, Kirtichyan və s. onun Hı -hı. komandasını. Və o qadınların qələbəsi çoxtandır bu belə şey baş vermirdi. Həddən artıq emosional qarşılandı. Bu gün də Teymurun Teymur, yəni bizim uşaq şahmatçılar ümumiyyətlə dünya liderləri arasındadılar. Şəhriyar olsun, Teymur olsun, yədirəm vaxtından tez dünyada gəçdi. Vüqar olsun. Bunlar bunu deyirlər hamısı. Bunlar xüsusi istedadlı sahiblərdir. Amma biz şahmat dünyasında bir Norveç deyilik ki, məsəl bir Magnus Carlsen ilə öyləyik. Hə. Bizim Teymurumuz, Şəhriyarımız və bundan sonra gələcək Aydın adında olan vardı, prezident də qəbul eləmişdi, Dador təbrik etmişdi, yaddadamsa. Və bu cür ə, intellekt sahibləri bizdə var. Gəlib yetişir, davamı da var. Sevinincə haldır ki, biz yumruğumuzla da əzilirik, beynimizlə də əzilirik. Mən Ümumi Intellect seriyasından bir vacib istirans danışaq. Deməli, bizim qazilərdən birinin intervyusunu oxudu və düzdür, <laughs> həm gülməli idi, amma hə, Hı -hı. həm də eyni zamanda düşünməyə vadər eliyirdi. Həmin o qazimiz Zədir. Deyir, mən yaralanana qədər Hı -hı. müharibə mənə bir ə, məşhur oyun kimi gəlirdi ham oynuyur da həmin oyunu PUBG-dən söhbət gedir. Və mə belə birdən ki biz PUBG oynayırıq. Və digər tərəfdən Hı. də fikirləşsək hə, həqiqətən hə, də müəyyən intellekt sahib olmalısan ki, bu texnologiyaları biləsən, söhbət yüksək texnologiyaların təbiqi gedir. Və artıq məndə belə bir təəssürat yaranır ki, bizim nəsildə məsəl bizdən sonra gələcək nəsil sırf istənilən istiqamətdə Hı. yüksək texnologiyalara meyllidir. O dey güvvət elmində də başqa cür heç kəsə heç kəsə üstünlük eləyə bilməz. Hə. Həqiqətən elədir. Yəni bax ilar, mən indi e, mövzudan mövzuya keçirik. Koronavirus mövzusunu götürürəm. Ha yəni, burada hansı güclə həll eləyə bilər ki məsələn? Yəni. Hə. yəni yumruq həll eləyə bilməz. Çünki yumruğun əzəzəyi qədər böyük bir şeydən danışmırıq. Hə. Yəni nəfəsə hopan və nəfəslər arasında fərq qoymayan bir virustan söhbət gedir və bu dünya alimləri bundan mübarizə aparır. Və buna ə, biz nəcür töhfə verə bilərik? Ancaq o dediyin kimi intizam, nizam intizam ki o da e, belə deyək e, intellekt sahibinin bəli a. onun həyat tərzi idi. Çünki intellekt xaosik ola bilməz. Çünki a. mən bütün sahələrə baş vursam alim ola bilmərəm. A. Yəni nizam intizam intizamlı şəkildə bir sahəyə yönələcəm. O vaxt e, bir məsələni də xatırlayaram, prezident öz çıxışında dedi və bu yaxın keçmişə aid bir məsələdir e, ki Biz xarici göndərdiyimiz tələbələri mütləq şəkildə Azərbaycanla məcburi şərt qoyaq ki, qayıdıb oxu qayıdıb burda işləsinlər. Prezidentimiz də yox. Elə bir şərt yoxdur. Məcburan ki, mütləq oxuyularsa qayıtsın. Biz elə şərait yaradacağıq ki, onlar özləri qayıdacaq. E, Yadıma düşdü Əmin Əmrullayevlə hə. e, söhbətində onu təyinatı zamanı Hı -hı. ona demişdi və görüşdü demişdi və demişdi ki, biz o tələbələr üçün burada elə bir şərait yaradacağıq ki, Onlar ə, deyir, elm öyrəməyəsin uzaq Çinə qədər gedib. Onlar Çindən qaydacaqlar. Baxmayaraq ki, Çin səddi var. Qaydacaqlar və o burda onlar faydalı, faydalı olacaqlar. Biz bu gün o onun faydasını görürük. Və Hı -hı. indi bizdə də təhsil artıq indi koronavirus nəzərə, yəni koronavirus zərbəsi olmasaydı, yəqin ki, başqacılardı, arzuolunan vəziyyətdə olardı. Amma biz ora artıq sərmayəni onda qoymuşduq. Hı -hı. Olan içində şəhər məscidi də var idi, onların içində tərbici də var idi. Ha. və və onlar gəldi. Artıq biz hərbi həkimlərimizlə müsahibələrimiz olub. Baxırsan ki, tamamilə başqa bir xaricdə oxuyub gəlib, təsəvvür elə xaricdə oxuyub gəlib, klassifikasiyası yüksək səviyyədə olan ha. həkim gəlib artıq cəfədə, məsələn, xəstəyə yardım edir. Belə məsəl gəldilər özləri Gəncədə böyük bir mm -hmm. ə, xəstəxana qurdular, ixtisaslaşmış məhz hərbirdən gələ biləcək mm -hmm. ə, yaralarla, o yaralarla bağlı ixtisaslaşmış hərbi səhra cərrahiyyəsi. Cərrahiyyəsi. Hə, bunlar hamısı. Yəni biz ə, Düz müharibə deyəndə ağla top, tüfəng, silah gəlir, mm -hmm. amma bunun həkimi var. Bunun əlbəttə ki, o sürət sürətli məqamlar var ki, vaxtında çatmaq, vaxtında müdafiə etmək, lojistik tərəfləri var. Bu böyük bir tədbirdir deyək ki, müharibə. Mm -hmm. Və bu bu tədbirdə girişdən nəzərə alınmalı, çıxışda qonaqlarda arzu olunmaz. Mm -hmm. Ha, bunlar hamısı nəzərə alınır, dəvətsiz və dəvətlilər. Ha, bunların hamısı nəzərə alındıqda bu da nəyin olur? Ağla Ağıllı, ağıllı sərkərdə və ağıllı strateji. Deməli, hər bir halda Azərbaycanda son vaxtlarda baş verən mərhum müharibə, tək müharibəni demirəm, müharibədən əvvəl də baş verən hadisələrdə nəzərdə tuturam. Bütün baş vermiş hadisələrin hamısının arxasında bizim intellektual potensialımız dayanır. Biz göstərdik. Əksər, əksər yox, hamısında göstərdik ki, konkret olaraq bizim intellektual potensialımız bizə qarşımızda duran problemləri həll etməyə imkan yaradır. Əlbəttə. Və bu birbaşa yüksək texnologiyalardan bağlı olan bir məqamdır. Təbii. Əgər e, lap əvvəlləri götürsək də, orta əsrlərdə konkret olaraq sən hansısa bir kitabı oxuyub fəlsəfə üzərindən okay. özün e, intellekt sahibi olduğunu göstərirdinsə, artıq indi 21-ci əsrdə biz intellekt sahibi olduğumuzu göstərmək üçün yüksək texnologiyalara sahib olduğumuzu sübut etməliyik. Belə olan halda Azərbaycanın potensialı qarşıda düz həddən artıq çox şıvar. Ən sadəsini götürək, bizim İntellektual potensialımız bizə imkan verməlidir ki, düşmənin məhv elədiyi Qarabağı təzədən sıfırdan yaradasın. Sıfırdan mən bu növrədəyəm. Və Bə belə olan istiqamətdə potensialımız. Potensial ənə... hətta üzünsəm, hətta bizim ıı, Qarabağda intellektual potensialımız da mənim nəzərimə alıram, Qarabağın özündə. Yəni sıfırdan yaranmaq bu Sovet ittifaqı belə deyək o ittifaq dağılandan sonra Hı -hı. bütün ölkərin alın yarısına çevrildi. Hı -hı. Gəlin sıfırdan yaradaq. İlk illəri xatırlamaq istəmirəm. Getsin, gəlməsin. Yəni yadınızda <laughs> nə olmuşdur. Amma indi nə baş verir? İndi biz arzusunda olduğumuz və heç də bizə hədiyyə edilməyən, özümüzün qanımız, canımız Hı -hı. bahasına aldığımız torpaqlar. Bu ə, belə deyə də ə, qanla alınan əziz olur. Hə. Yəni döyüşlə alınan əziz olur və Orda sıfırdan yaratmaq məsələsi. Biz artıq bunu bu təcrübəni e, mənimsəmişik. Necə? Birini misal göstərək. Mm -hmm. Digər şirkətlərin müqayisəsində biz nə etdik? İlkin mərhələdə xarici mütəxəssisləri dəvət etdik. Onlar işlədi burada, öyrətdilər. Daha doğrusu biz məcbur etdik ki, onlar bizə öyrətsinlər, çünki mm -hmm. onlar burada əbədi qala bilməzdil. Hə. Biz öyrəndik və indi baxırıq həmin şirkətlərin heyətinə. Məsələn, 10 il əvvəllə müqayisədə indi artıq görürük ki, 10 il əvvəl məsəl 15-20% yerli E, işçilər var idi. Sə indi artıq 80% öz işçilərimiz var. Hı -hı. Niyə? Bunu ilk başdan eləmək olardı, olmazdı, mümkün deyildi. Çünki kustar üsullar artıq işləmirdi. Hı -hı. Və yeni texnologiyanı bura cəlb etdikdən sonra biz artıq başladıq. Bu futbolda da belədir. Əcnəbi mütəxəssis çağırırıq, nələr isə əksəriyyəti öyrənirik. İndi biraz nəticələri futbolda o deyil, amma o artıq işin e, digər tərəfində məsəl şahmatı başqadır. Yəni biz o xarici mütəxəssislərin əks etdirdiyimiz bilikləri və oradan gətirdiyimiz bura texnologiyanı burda tətbiq edərək təsəvvürə bax Davos forumundan sonraki prezidentin görüşlərini mən xatırlayıram. Bu işıq enerjisi ilə bağlı, ha. günəş enerjisi ilə bağlı, alternativ enerji ilə bağlı. Yəni 10-15 il əvvələ gedək, biz günəş enerjisi deyə bir şey ağlımıza gəlmirdi. Yəni fikirləşirdik ki, günəş var, vəssalam. Onun enerjisi də onun saçdığı şüalardır, vəssalam. Amma biz onu artıq kinetik potensial enerji çevrilmələri ilə fikirləşmirdi bunu necə başa düşürəm. Hə, hə, o istisna ilə hə, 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 oxumur. Onları hə. fikirləşmirdi, ancaq kitablardaydı, hmm. özünə müəllifi biz olmayan kitablar. Hə. Amma biz onun nədir? Biz artıq o cür müqavilələr bağlayırıq. Biz artıq onu burda tətbiq etmək potensialından, perspektivindən danışırıq. 2030-cu ilə qədər artıq bu işlər yekunlaşmalıdır. Yadımda da o məsələ ilə bağlı Energetika hə. Naziri intensiv məşğul olurdu. Yəni bütün bunlar nəzəri altında biz paralel olaraq ə, Qarabağda və o işğaldan azad olmuş ərazilərdə sıfırdan nə isə onsuz da belə deyək biz orada müqayisə aparanda məsələn baxırıq Ermənistan'a və onların bölgələrinə, onların olan bölgələrə və görürük ki elə nimdaş vəziyyət hər yerdə hökm sürür. Amma bizdə axı Bakı var, məsələn müqayisə edəndə. Bakı və bir tərəfdə tamamilə sıfır vəziyyətə salınmış o ərazilər. Biz o Bakını qurub yaratmışıqsa və, və bu bir təcrübə mərhələsinə düşdü. Hı. Çünki çətinliklə də düşdü Bakı. Hə. Bakının dərdi var, Bakı xəstə olan vaxtları da var idi axı Bakının. Və indi artıq o problemlər, baxırıq yollara, o təmizliyə gəlirik. Hı. O səlisliyi, küçələr, falanlar, yəni sifət var. Bu hamısı birsən şəhərsalma bir mədəniyyətdir. Hə. hə. Şəhər salma bir mədəniyyət. Yəni mədəniyyət adı intellekt. Məsələn biz qədim yenə gedirəm. Bunlar hamısı bir-birə əlaqədardır əslində. Yəni Yunanıstan, Roma, şəhər salma mədəniyyəti və sair və sair o birdən tikilmədi elə Moskva kimi. Amma biz o şəhər salma mədəniyyəti var deyə bizdə. Biz artıq sıfırdan olan ərazidə o şəhərləri salacağıq. Çünki şəhər salma mədəniyyəti bizdə var. Hı -hı. Göstərdik ki, əslində şəhəri almaq və qaytarma mədəniyyəti də var. İndi isə salma mədəniyyəti məna elə gəlir ki, biz orada Özün bilirsən, Ağdam, məsələn, mən məsələn ha. o Ağdam. Ağdam Sovet dövründə belə ən varlı, ha. ən imkanlı şəhərlərdən hə şəhər, hə biri hə olub, bəli. O, o çox hətta mən Ağdamda olduğum müddətdə orada Rəhmətə dil urs Abbasov demişdi ki, futbol veteranımız, o da yer görmüşdü koronavirusla dünyasını dəyişdi, rəhmətə getdi. O da demişdi ki, mehman Sovet dövründə hələ Bakıda az-az olan liftlər vardı, Ağdamda lift var idi. Tam. Yəni təəccüblü qatən. İndi biz Ağdamda o lifti tikmişik, onu Sovet dövründə Sovet tikməmişdi. Onu o deyə belədiyik, sahibkarlar İntellekt məsələsi. İntellekt, bəli, şey bəli, bax, bə, bə. bə, bə. onu gətir. Biz onu ələmişiksə, vaxtı ikən bizim milyonerlər, milyonçular Avropadakı binaların layihəsini 1900-cü illərin əvvəllərində gətirib Bakıda bir-bir -bir inşa etdirə bilərsə, biz onu niyə də o ağdam çayxanasını məşhurlığa düzəltmirik, niyə o teatrı düzəltmirik? Məni ya bu sadəcə zaman məsələsi ki, biz o günləri görək. 4-cü sənaye inqilabı onda belə çıxır ki, Azərbaycan çox asanlıqla daxil ola bilər. Çünki nəyinsə elə 4-cü sənayi inqilab deyirik amma mən belə başa düşürəm ki bu 4-cü yüksək texnologiyalar inqilabı Hı -hı. olacaq Hı -hı. və onda belə çıxır ki həqiqətən də hətta müharibəni belə PUBG-yə oxşadan Azərbaycanlı çox asanlıqla 4-cü sənaye inqilabını da hansısa bir strateji oyuna bənzədib. Amma lazımı qayda da Azərbaycanı ağıllı başlı, intellektual yüksək bir səviyyədə olan bir balaca da olsa, Hı -hı. amma boyuna görə yox, ağlına görə yüksək bir səviyyə qaldıra bilər. Məncə də niyə? Çünki ya, belə məsələdə ən çətini sürətlə ayaqlaşmaqdır. Yəni biz e, bu axına qoşulmaq problem deyil. Yəni dünyada bəlli bir axın var. Məsələn, sosial şəbəkələr axını, Həm. deyək ki, məyən e, iqtisadi axınlar, neft və s. Bu axına qoşulmaq problem deyil. Amma sən bu axına qoşulub batacaqsanmı, yoxsa sən bunun sürətinə ayaqlaşacaqsanmı? Məsələn, Azərbaycan ayaqlaşdığı üçün o silah məsələlərində. Hə. Ayaqlaşdığı üçün qətli gəldik bura çıxdıq. Yəni biz ayaqlaşmasaydı bu sürətlə, çünki hadisələr çox sürətli, çox hə. çox sürətli baş verir. Bu hesab eləki şaxmad oyunca. Bax, el şaxmad deyilə qəidir. Bleed Street deyir kimi. Hə, Aronyanla e, Temura daxil yoxdur. Sadə şaxmad. Bleed. Hə. Səf eləy etməli də çoxdur. Hə. Düşünmək vaxtındır. Hazırdır. Nə qədər ustasan orada qalib gələcəksən. Yəni Bleed bizim həyat tərzimizdir. Yəni şaxmad deyil, biz Bleed bizim həyat tərzimizdir. Telefon zəng salır. Bir dəqiqə vaxtım var. Cavab verməsən qapanacaq. Hə. Bir dəqiqə qərar verirsən ki, bu adama götürəcəm, nə deyəcəm, necə davranacağam. Hə, dəqiqəni çoxdur. Hə, yəni ev telefonu deyil də hə. məsələn, deyək ki, axşama qədər hə. çağırsan. Bax, bundan başlayaraq biz sürətli biz həyat tərzinə keçmişik. Ani qərar vermə, tez qərar vermə, tez və doğru qərar vermə. Hı -hı. Bu da intellekti, beynin sürətlə düşünməsi üçün o mütləq məşqlər etməlidir, beyin məşqləri. O beyin məşqlərində biz e, uduzmadıq, bu müharibədə uduzmadıq, e, idman sayəsində uduzmadıq və digər sayılırdı, uzaqlaşacaq. Çünki, da. hə, çünki buna sərmayə qoymuşuq. Buna sərm, çünki bizim dünyamızın məhşurumuz kim kardeş, yəni deyir. <laughs> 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 o tərəfi də razıyam həqiqətən də. Amma düz olanı da arxasında hansısa bir ıı, intellekt yanmışdı. Düzdür, düz deyə bilməzdim hansı intellekt amma ona da intellekt belə deməyə olar. Mənə mən niyə görə məsələn o potensial və perspektiv nöqteyi-nəzərindən baxıram. Düzdür, hər şey oyun, hər şey müharibə, hər Hı. şey hansısa bir aniliklə razıyam. Cəzbirli vəziyyətdə biz mütləq hansı düzgün qərarı verməyə bacarmalıyıq. Amma ikinci bir mədanın ikinci bir tərəfi də var ki, bu intellekti, bu bazanı lazımı bizə vacib olan istiqamətdə yönəldə bilərik. Bəli, sən kompüterə bilə bilərsən, inkişaf texnologiyaya bilərsən, amma hansı qara məqsədlər üçün istifadə edə biləcəksən ki, bu ölkənin ümumi inkişafına heçə kömək eləməcək, əksinə onun isə imicinə, isə inkişafına zərbə endirə bilər. Bax bu tərəfi də var onun. Orda artıq insan faktoru əhəmlidir. Orda artıq həmrəylik məsələsi, 2 gün, 3 gün öncə qeyd etdiyimiz o gün əhəmlidir. Həmrəylik məsələsi. Yəni insan ə, belə deyildi, o AI texnologiyasında o düyməni insan basacaq. Hə. Və insan basından sonra maşın proqramlaşdırılmış şəkildə də icra eləyəcək. Amma o basın insanın niyyəti nədir? Biz bax 44 günlük müharibədə 30-a yaxın prezident müsahibə verdi. Hə. Və günə bir müsahibə düşür az qala, ya iki günə bir müsahibə düşür. Hı -hı. Və bu müsahibələr zamanı verilən sualların da 70-80% bəlkə də qərəzdli hə. və məqsəddli və bunu prezident müsahibədən əvvəl də bilirdi ki, bu, bu suallar bu istiqamətdə ola bilər və bilirdi ki, hansı presinq ilə üzləşə bilər və ona cavab verdi. Niyyət məsələsinə gələndə kənardan biz xoş niyyəti ancaq bax Atatürkün misqubu Fransa Ə. 30 ilə yaxındır biz kimdən gözdürdük xilası indi gördük. Sən demə yəni bu heç göz, bunun 30 il, 300 il gözləsən bir qarğa qədər yaşasan mümkün deyil. Çünki Fransa dar ayaqda mövqeyini göstərdi. Ki mənim niyyətim bu idi. Biz xaricdən bizə qarşı olacaq niyyətlərin xoş olmasını, məramların sülh olmasını gözləməli deyilik. Biz o işə gətirib çıxartmalıyıq. Onu gətirib çıxartmalıyıq ki, bəli, otuzaq masaya, danışacaqsınız və biz öz içimizdə həmrəy olmağı bacarsaq bu bizə kifayət eləyir. Mən minnətdaram sənə. İnsellek sahibi oluğunu çox gözəl bilirəm və düşüncələrini də səndən aldım. Bunlar mənim özümə də lazımdır. Uğurlar hər halda. Çox, çox sağ ol, çox sağ ol. Minnətdaram qarşılıqlı. Həqiqətən də biz ə, bir neçə il vaxt Ay məndə demək istəmirəm amma hər halda müəyyən vaxt ərzində biz həqiqətən də necə intellekt sahibi olduğumuzu istə dünya, istərsə özümüzə isbatladıq. Sübut olundu ki, bəli biz düşünə və düşündüyümüz qədər də düşündüklərimizdən düzgün qərar çıxartmağa bacaranıq. Azərbaycanlılardan söhbət gedir. Və bundan sonra məsəl 2021-ci ildən etibarən biz üçün artıq düşünmək və ali olaraq elə məhman dediyi kimi düzgün qərar qəbul etmək imkanlarımızdan istifadə eləmək şansımız yaranır ki, bu şansı biz buraxmamalıyıq. Çünki Azərbaycanın əla perspektivi var. Ən əsas problemimizi həll eləmişik. Qalır, ayaq üstə deyə bilərik, qalır sadəcə olaraq çox güclü bir dövlətə çevrilmək. Bunun üçün də bizə vacib olan intellekt və yüksək texnologiyalardır. Salamat qalın. Əsas oldu.